Akşamınız xeyir. Hörmətli gərsin əvəzkarları, Almanya Enerji Ştat şəhərindən hamınızı salamlayıram. Bugün Bakı gərsinlərinin hamısını akşam tərəfi ərtə bıraxdım. Çünki dünənləri qırğı, qartal, nə bilim, hər nəcə ucumla məruz qalıblar. Daha doğrusu sırağa gün deyəsən, yox dünənləri. Və 4 quş yoxa çıxmışdı. Qalanı havadaydı, havadan gəldilər. Ondan sonra da 4 quş hələ də tapılmırdı. Sonradan ikisi qayıtdı, gəldi. Qara çilərkəklə o maya, haradadır o maya, maya boynu güllü, sarı boyun sarı quyruq. Bax o da gələn, o bax o gələn maya. Sonradan qayıtdılar, gəldilər və 2 dənə əbrəş yoxdur. Sarı əbrəş, onları gözləyirəm. Onlardan biri burada həyətdədir, amma orada pələmənin altında özünü gizlədib deyəsən, artıq sözün təhlükəsi yerdə gizlədib. Hələ də çıxmır. Səhər günorta gördüm. Səhər gördüm, günorta gördüm. İndi qayıtdım ki, uzaq axşama həyətə indirim. O da ki, tapa bilmədim orada, yoxdur orada. Bir də paştovu da haradasa yəqin veyillənir. Paştovu ya o evin üstündədir, qonşunun evinin üstündədir, ya da haradasa buralıqlarda bir yerdə veyillənir, gəlib düşəcək indi birazdan harada olsa, ya da ki, sabahlar gələcək. Üçü gəldi, amma hal-hazırda ikisi burada əlimdədir, biri də burada haradasa yuxarıda gizlənib. Biri isə hələ də yoxdur, o özümün qanadlarımdandır. Ya gedib kiməsə düşüb, ya bilmirəm qırğa aparıb, ya da ki, bilmirəm. Görəyim, nə təb olacaq. Bu gün də gəlmədi, bəlkə indi sabah azada açıb eləyər. Evin yolunu axtarar. Belə umumi vəziyyətlər yaxşıdır. Dediyim kimi, göğərçinimiz o da indi çölə çıxan erkək yer dəyişdirdi, yəni dişisi ilə. Onların artıq yumurtası var və bala üstündə yatırlar, bala üstündə, yumurta üstündə yatırlar, 2 dənə yumurtanın üstündə. Görək başqa cütümüz yoxdur hələ ki, o da orada onlara gəlmiş olub. Görək başqa cütlərimiz yaranacaq. O da bugünə sabaha yumurta üstündə deyişdiyim qədər ilə. Yəqin ki, yaxın günlərdə yumurta, ilk yumurtalarını verərlər, görək hansı yuvada verəcəklər. Belə umumi vəziyyət belədir, qanım möhkəm qaralmışdı, o qara çilərkəyə görə elə bilirdim onu qırğa aparıb. Çünki onu ilə mən bu ağbaş çili birləşdirmək istəyirdim, çütləşdirmək istəyirəm. Əsas o gəldi, sonra o maya yox idi, elə bu dəqiqə var orada suyun yanında deyil. O maya da yoxa çıxmışdı, o da səhər gəldi. Bu günləri də o birisi əbrəşlərdən biri gəlib, amma indi bu dəqiqə bilmirəm ardadır, o da düşsə həyətə yaxşı olacaq. Bunun qəşəngi oynamağı var uçuşda. Gətirməmişdən orada uçurdu, baxırdı Rasimin həyətində, Rasimin bağında orada qəşəng oynamağı var idi, nəyi var. Amerikan dözünə deyəsən bu ayağı şalvarı, mən buna ayağı şalvarı deyirəm, trapez şalvarlar olar deyə sizlərinin dövründə. Kəndlərdə zaten şədlinkə deyərdilər o şalvarlara. Ayağı şalvarlardan deyəsən, bax o qara Amerikan kino sütləşmək istəyirlər. Görək, arada deyirəm, qanı qırəyişdirməyim, sonra deyirəm, bəlkə bir yoxlayayım. Suallar arasında qalmışam. Görək. Bu da özünə hələ ki, erkək tapa bilməyib. Bu, oradakı o türk qarışığı ilə sütləşmək istəyirdi. Ayırdım onları, qoymadım. İndi görək, Bakılılardan hansı ilə sütləşəcək. Burdakı babı da bu. Belə, bu qədər.
Hamınızdan dəstək olmağı xahiş edirəm. Dəstək olub abunə olaq. Bəyəni düyməsini basıb görüntünü tərk edək. Özünüzə yaxşı baxın. Uğurlar, görüşənə dək. Gecəniz xeyrə qalsın.